Natiq Feyruzi gənc idmançısı ringə dəvət olunur. Onun rəqibi Ruslan Qasımovdur, Neft İdmanı Sağlamlıq Mərkəzinin boksçusu. 60 yarım çəki dərəcəsində ilk yarım final qarşılaşması indi start götürəcək. Hazırda ekranlarınızda siz Ruslan Qasımov gördünüz. Bu isə onun rəqibi Natiq Feyruzidir. Gəncə boksçusu, qırmızı dəbilqə və qırmızı əlcə ilə mübarizə aparacaq. 60 yarım çəki dərəcəsində digər yarım final görüşündə isə Famil Süleymanov milli komandamızın üçün İsmət Eynullayev ilə görüşəcək. Belə ilə hər iki boksçu ringin mərkəzinə dəvət olunur və artıq görüş başlamaq üzrədir. Yarım çəki dərəcəsində ilk yarım final qarşılaşması start götürür. Natiq Feyruzi gəncəni təmsil edir. Ümumiyyətlə, yarım final vəsiyyə qazananlar arasında bölgə təmsilçiləri azdır. Buna baxmayaraq, gənc idmançısı Natiq Feyruzi yarım finala vəsiyyə qazana bilib. Şirvan boksçusu Vüsal Əmirov artıq 8 yarım çəki dərəcəsində finala yüksəldi. O, gəncənin digər nümayəndəsi Rahib Orucov məğlub etdi. Digər əyalət təmsilçilərinə gəlincə isə Gəncəli, bəli, Natiq Feyruzini qeyd etmək olar. Hazırda siz onun görüşünü izləyirsiniz. Bundan başqa Siyazən idmançısı Nicat Abdullayev 69 yarım çəki dərəcəsində yarım final vəsiyyə qazanıb. Onu əlbəttə ki, çox gərgin bir görüş gözləyir. O, Emil Məhərrəmovla üzrə gələcək milli komandamızın üzrə ilə. Digər idmançılar isə əsasən paytaxt Bakı və Sumqayıtı təmsil edən idmançılar da var söhbət. Elvin Məmkizadədən gedir, məsələn, o Elvin Məmkizadə artıq finala vəsiyyə qazandı, 48 kəram çəki dərəcəsində. Hesab hələ ki, açılmayıb, Natiq Feyruzi ilə Ruslan Qasımov arasında olan görüşdə. Yalnız indi Ruslan Qasımovun zərbəsi dəqiq alınır və 1-0 hesabı ilə paytaxt boksçusu bu görüşdə önə keçir. Göy geyimdə mübarizə aparır Ruslan Qasımov. Əlcə ilə döyüşür. Onun rəqibi isə gənc idmançısı Natiq Feyruzidir. Bu görüşdən sonra 60 yarım çəki dərəcəsində növbəti yarım final qarşılaşması olacaq və Famil Süleymanov milli komandamızın daha bir üzvü İsmət Eynullayev ilə üzə gələcək. İsmət Eynullayev isə gənclərdən ibarət yaman komandanın heyətində bir sıra uğurları olub. Bu boksçunun Avropa çempionatında mükafatçılar sırasına daxil olub. Odur ki, bu görüşdə böyük maraqla gözlənilir. 1-0 hesabı ilə isə Ruslan Qasımovun bu qarşılaşmada üstünlüyü var. Natiq Feyruzi ilə görüşdə idmançılar birinci raundda o qədər də fəal təsir bağışlamırlar. İnanılmaz dəqiqələr ərzində bir dəqiq zərbə qeydə alınıb. O da Natiq Feyruzinin rəqibi Ruslan Qasımovdan gəlib. 2-0 hesabı ilə Ruslan Qasımov önə keçir bu görüşdə. İkinci zərbə, birinci raundda dəqiq vurdu. Bu idmançı və 2-0 hesabı ilə artıq Neftçi idmançı alanma mərkəzinin üzü Ruslan Qasımov üstünlüyünü artırır. Natiq Feyruzi ilə qarşılaşmada çəkisi 60 yarım olan boksçuların görüşü gedir. Və ilk yarım final qarşılaşması da bu. Artıq birinci raund başı çatır və birinci raundda 2-0 hesabı ilə Ruslan Qasımov qələbə qazanır. Siz indi birinci raunddan maraqlanmalarını izləyirsiniz və bu raundda 60 yarım çəki dərəcəsində ilk yarım final qarşılaşmasını izləyirik. Artıq 48, 51, 54 və 57 yarım çəki dərəcəsində finala çıxan idmançıların adları məlumdur. Ölkə çempionatında ikinci raundda maraqlı keçəcək yəqin ki, bu görüşdə və gördüyünüz kimi ikinci raundun ilk saniyələrində hər iki boksçu fəal təsir bağışlayır. İnanma mübarizə aparır. Hesab isə dəyişməyib. 2-0 hesabı ilə Ruslan Qasımov üstünlüyü var. Natiq Feyruzi ilə görüşdə
60 yarım çəkilə öcəsində ilk yarım final qarşılaşması da digər yarım finalda bu çəkilə öcəsində Famil Süleymanov İsmət Eynullayev ilə üzə gələcək. Müəyyən cəhd göstərir Natiq Feyruzi hesab fərqini aradan qaldırmağa çalışır. Hələ ki, gənc idmançısı buna nail ola bilmir. Çünki Ruslan Qasımov yaxşı müdafiə olunur. Rəqibinə dəqiq zərbələr endirmək imkan vermir. İndi Ruslan Qasımov aşağıdan rəqibinin çənəsi istiqamətində zərbə vurmağa cəhd göstərdi. Amma Natiq Feyruzi buna imkan vermədi. 2-0 hesabı ilə Ruslan Qasımovun ikinci raundda üstünlüyü davam edir. Ümumiyyətlə, ikinci raundda idmançılardan hələ ki, heç biri xalq qazanı bilməyiblər. Birinci raundda yalnız paytaxt boksçusu Ruslan Qasımov 2 xal əldə etdi. İkinci raundda isə döyüş sakit məcrada davam edir hələ ki. Gördüyünüz kimi, hər iki idmançı o qədər də fəal döyüşmür bu dəqiqələr ərzində və hesab dəyişməyib. İkinci raundda hesab 2-0 hesabı ilə Ruslan Qasımovun xeyrinədir. Halbuki, Natiq Feyruzi gəncə boksçusu əlbəttə uduzur. O, var gücü ilə mübarizə aparmalıdır. Hesab fərqini aradan qaldırmaq üçün müəyyən cəhd göstərməlidir. Amma gəncə idmançısından biz bunu görmürük. Yəqin ki, onun potensialı olan potensial buna imkan vermir və bu səbəbdən də Natiq Feyruzi Ruslan Qasımovla görüşdə hesabda uduzur. Güzel. Beləliklə, birinci round 2-0 hesabı ilə Neftçi İdman Sağlamlıq Mərkəzinin nümayəndəsi Ruslan Qasımovun üstünlüyü ilə başa çatdı. O, gəncə boksçusu Natiq Feyruzi ilə görüşdə 2-0 hesabı ilə birinci raund öz xeyrinə başa vurdu və siz görüşün ən maraqlanlarını izləyirsiniz. Ümumiyyətlə, ikinci raundda boksçulardan heç biri fəal təsir bağışlamadı. Birinci raundda Qasımov 2 xal əldə etmişdi, 2-0 öndə idi, lakin ikinci raundda hesab dəyişmədi. Nə? Natiq Feyruzi nə də onun rəqibi Ruslan Qasımov dəyək zərbə endirə bilmədi. Bu nəticəsində də hesab dəyişmədi. 2-0 hesabı ilə Neftçi İdman Sağlamlıq Mərkəzinin boksçusu Ruslan Qasımov ikinci raundu öz xeyrinə başa vurur. Beləliklə, boksçular indi 3-cü raundda mübarizəyə davam etdirilə 60 yarım çəkilə əcəsində Ruslan Qasımov və Natiq Feyruzi arasında olan görüşü izləyirsiniz. Biz isə artıq reportajımızı müvəqqət olaraq başa vururuq. Belə ki, İdman Azərbaycanın efrində indi xəbərlər buraxılışı olacaq. Ancaq xəbərlər buraxılışından sonra yenidən boks üzrə ölkə çempionatından reportajımıza davam etdirəcəyik. Hələ ki, bir dəqiqə müddətində biz sizə Ruslan Qasımov və Natiq Feyruzi arasında olan görüşü təqdim edəcəyik və bu müddətdə 3-cü raundda 2-0 hesabı ilə Ruslan Qasımovun üstünlüyü var. 3-cü raundda Natiq Feyruzi müəyyən cəhd göstərir. Hesab fərqini aradan qaldırmağa çalışır, amma gəncə idmançısının bu cəhdləri elə bir fayda vermir və 2-0 hesabı ilə gəncə boksçusu hesabda geridədir. Birinci raund 2-0 hesabı ilə Ruslan Qasımov xeyrinə başa çatmışdı. İkinci raundda idmançılardan heç biri xal qazana bilmədilər. Üçüncü raundda isə ki, Ruslan Qasımov bir xal qazanıb və 3-0 hesabı ilə bu idmançının üstünlüyü davam edir bu görüşdə.
3-cü raundda Ruslan Qasımov Natiq Feruzi ilə qarşılaşmada öndədir. Biz isə hələ ilk reportajımızı başa vururuq, amma İdman Azərbaycan kanalının efirində indi xəbər buraxılışı olacaq. Xəbər buraxılışından sonra yenidən boks üzrə ölkə çempionatından reportajımıza davam etdirəcək. Beynəlxalq dərəcəli hakim idarə edəcək 60 yarım çəkili ərzisində final qarşılaşmasını və hər iki boksçu artıq ringə dəvət olunurlar. Qırmızı küncdən ringə, qırmızı dəbilqədə və qırmızı dərəcəkdə mübarizə aparan Ruslan boksçu daxil olacaq. Onun rəqibi isə İsmət Eynullayevdir. Gənc boksçudur İsmət Eynullayev. Müxtəlif illərdə yeniyyətmə və gənclərdən ibarət yığma komandamızın şərəfini qoruyub İsmət Eynullayev. Dünən keçirilən yarım final qarşılaşmasında İsmət Eynullayev 8-2 hesabı ilə Famil Süleymanov üzərində qələbə qazandı və doğrudan da bu qələbə çempionatın gözlənilməz nəticələrindən biri hesabı olunur. Çünki Famil Süleymanov 60 yarım çəkili ərzisində yığma komandanın aparıcı üzvü idi və o İsmət Eynullayev ilə qarşılaşmada favorit sayılırdı. Buna baxmayaraq Eynullayev öz rəqibi üzərində inamlı qələbə əldə etdi və finala vəsiyə qazandı. Hazırda ekranlarınızda İsmət Eynullayevi görürsünüz. Göy dəbilqə və göy əlcə ilə mübarizə aparır bu boksçu. Onun rəqibinə gəlincə isə Ruslan Qasımov yarım final qarşılaşmasında gəncə idmançısı Natiq Feyruzi üzərində qələbə qazandı. Hazırda bu boksçular 60 kərəm çəki dərəcəsində final qarşılaşmasında üzə gəlirlər. Qarşıda isə daha 6 çəki dərəcəsində ölkə çempionatının qalibləri məlum olacaq. Belə ki, 64, 69, 71, 81, 91 və 91 kəramdan yuxarı çəki dərəcələrində də biz boks üzrə Azərbaycan çempionlarının adlarını biləcəyik. Hələ ki, raundun ilk saniyələrində hesabı açılmayıb. Ruslan Qasımov və İsmət Eynullayev arasında olan final görüşünü izləyirsiniz. Və nəhayət ki, Ruslan Qasımov aktivinə bir xal yazdı, 1-0 hesabı ilə boksçu hesabda önə keçir. Digər çəki dərəcələrində isə beləliklə 64 kəram çəki dərəcəsində finalda Ramal Amanov Sadiq Eynullayev ilə üzrə gələcək. 69 kəramda Emil Məhərəmov Murad Ağmalıyev ilə qarşılaşacaq. 75 kəram çəki dərəcəsində Rahib Bəylərov Tofiq Əhmədov ilə görüşəcək. 81 kəram çəki dərəcəsində Elnur Qədironun rəqibi Hafiz İskəndərovdur finalda. 91 kəram çəki dərəcəsində Elçin Əlizadə Zavuq Teymurovla qarşılaşacaq və nəhayət 91 kəramdan yuxarı çəki dərəcəsində Cavid Tağıyev Elçin Əhmədovla qarşılaşacaq. Hazırda izlədiyiniz görüşdə isə birinci raund davam edir. Ruslan Qasımov və İsmət Eynullayev arasında olan final qarşılaşması 60 kəram çəki dərəcəsində və 2-1 hesabı ilə Ruslan Qasımov birinci raundda öndədir. Daha fəal başladı bu boksçu birinci raunda. Baxaq görək sonraki dəqiqələrdə necə olacaq. İndi Qasımov daha bir xal qazanır və 3-1 hesabı ilə bu boksçu üstünlüyünü bir qədər də artırır. İsmət Eynullayev ilə qarşılaşmada final görüşünü. Rəhiklə yenidən görüş. Hakim görüşü davam etdirir və 3-1 hesabı ilə Ruslan Qasımovun üstünlüyü ilə birinci raundda mübarizə davam edir. Ruslan Qasımov qırmızı dəbilqə və qırmızı əlcəkdə mübarizə aparır. Onun rəqibi isə İsmət Eynullayevdir. İndi Ruslan Qasımov rəqibinə zərbə endirməyə cəhd göstərdi, amma onun zərbəsi istədiyi kimi dəqiqə alınmadı və bu zərbə də hesabı alınmır. 3-1 hesabı ilə Qasımovun üstünlüyü ilə birinci raundda görüş davam edir. Qeyd edim ki, Respublika çempionatı başa çatdıqdan sonra artıq milli komanda niyyəti formalaşdırılacaq və milli komandanın ilk yarışı böyük İpək yolu yarışı olacaq. Bakıda təşkil olunacaq bu turnir və həmin turnirdə də Azərbaycan boksçuları da təbii ki, iştirak edəcəklər. Birinci raund 4-1 hesabı ilə Ruslan Qasımovun üstünlüyü ilə başa çatır. Qırmızı dəbilqə və əlcəkdə mübarizə aparan Ruslan Qasımov Neftçi İdman Sağlamlığı Mərkəzinin üzvüdür. Bu isə onun rəqibi İsmət Eynullayevdir. Birinci raundun əmaralı anları ekranlarınıza gəlir. Bəli, bu episodda doğrudan da Ruslan Qasımovun zərbəsi qüvvətli alındı. Dəqiq, bəli, ardıcılıq daha bir zərbənidir. Ruslan Qasımovdan izlədik.
İki ardıcı dəqiq zərbə ilə bu idmançı üstünlüyünü artırdı. Beləliklə birinci raunddan sonra 4-1 hesabı ilə Ruslan Qasımov İsmət Eynullayev ilə görüşdə hesabda öndədir. Rasim Məmmədov indi rabitəçi idman cəmiyyətinin məşqçisi İsmət Eynullayev əlbəttə ki, müəyyən tövsiyələrini və iradlarını bildirir və bu məsləhətlərin nə dərəcədə faydalı olub olmayacağını biz ikinci raundda biləcəyik. Az sonra ikinci raundda yenidən boksçular 60 yarım çəkil ərzəsində final qarşılaşmasında mübarizə aparan idmançılar mübarizəni davam etdirəcəklər. Belə itər ki, boksçu yenidən ringin mərkəzinə dəvət olunurlar və final qarşılaşması davam edir. İkinci raundu təbii ki, İsmət Eynullayev daha fəal başlamalıdır, daha çox fəallıq göstərməlidir. Çünki hesabda geridədir, 3 xal fərqi ilə bu boksçu buzur. Onun rəqibi isə Ruslan Qasımov, yəqin ki, ikinci raundu daha ehtiyatlı döyüş tərzinə üstünlük verəcək. İndi Eynullayev hesab fərqini azaldır, ikinci xalını qazandı görüşdə, 4-2-dir artıq hesab. 60 yarım çəkidə əcəsində final qarşılaşmasında Ruslan Qasımov 4 hesabı ilə öndədir. Lakin Eynullayev xəbərdarlıq etdi və yenidən görüş davam etdirilir. Yürülüm İsmət, get burdan bıraqma. Hələ ki, ikinci raundda boksçular bir qədər ehtiyatla döyüşməyə üstünlük verirlər, xüsusən də Ruslan Qasımov əlbəttə 2 xal fərqi ilə bu boksçu öndədir. İndi isə Eynullayev daha bir xal qazanmağa müvəffəq olur. 4-3 hesab fərqi azalır və bundan sonra əlbəttə ki, görüş daha maraqlı şəkildə davam edəcək, çünki Ruslan Qasımov da bundan sonra fəal mübarizə aparmağa məcburdur, çünki cəmi 1 xal üstünlüklə oyunu əldə edir. Bu isə hələ heç nə demək deyil, çünki qarşıda 3-cü raundda var və 3-cü raundda mübarizə daha gərgin şəkildə davam edəcək. Bir xal qalır işi! 4-4 isə hesab bərabərləşir 2-ci raundda. İsmət Eynullayev 4-cü xalda qazandı, öz aktivinə yazdı və artıq hesab bərabərdir. 2-ci raundda 4-4 hesabda 3 xal fərqi ilə geridə idi. Boksçu İsmət Eynullayev 4-1 hesabı ilə vurdu. Buna baxmayaraq artıq 5-ci xalını da qazanır boksçu. 5-4 üstünlüyünü bir qədər də artırır. İsmət Eynullayev, Ruslan Qasımovla final qarşılaşmasında 60 yarım çəki dərəcəsində qeyd edim ki, yarım finalda Ruslan Qasımov, Natiq Feyruzi, gəncə boksçu üzərində qələbə qazanan İsmət Eynullayev isə Famil Süleymanovu məğlub etmişdi. İndi hər iki idmançı ardıcıl qüvvətli zərbələr endirdi və hesab artıq bərabərdir. Bu görüşdə 6-6 ikinci raundda İsmət Eynullayev üstünlüyü var. Buna baxmayaraq Ruslan Qasımov da öz aktivinə xal yazdı və indi 6-6 hesabı ilə görüş davam edir. İsmət Eynullayevin dəbilqəsi və arxadan açılıb və onun ipləri bərkidildikdən sonra yenidən görüş davam etdiriləcək. İkinci raundda hesab 6-6-dır. Ekranlarınızda İsmət Eynullayevi gördünüz. Gənc boksçudur. Uzun illər yeni itmərdən və gənclərdən ibarət yığmaq komandamızın şərəfini qoruyub bu boksçu. Ruslan Qasımov indi irəli atılır və daha bir xal öz aktivinə yazır. 7-6 hesabı ilə bu boksçu önə keçir. Ani olaraq irəli şığıdır və qüvvətli zərbə ilə rəqibini çətin vəziyyətə saldı. Ruslan Qasımov beləcə ikinci raundu 7-6 hesabı ilə bu boksçu öz xeyrinə başa vurdu. Doğrudan da Bakı İdman Sarayında keçirilən ölkə çempionatına maraq böyüdü və istər rəsmi şəxslər, istərsə də azarkeşlər bu yarışı böyük maraqla izləyirlər. Müxtəlif idman cəmiyyətlərinin rəhbərləri, Gənclər və İdman Nazirliyinin nümayəndələri, Milli Olimpiya Komitəsinin nümayəndələri də bu yarışı diqqətlə izləyir. Əlbəttə, boks üzrə ölkə çempionatı həmişə Azərbaycan idman cəmiyyətində böyük maraq doğurub və bu gün də Bakı İdman Sarayının tribunaları demək olar ki, doludur. Ruslan Qasımov az öncə gördünüz. Bu isə onun rəqibi İsmət Eynullayevdir. İkinci raunddan sonra bir xal fərqi ilə uzur. Hesab 7-6 Ruslan Qasımov yerinədir və artıq üçüncü raund başlayır. Görüşün hakimi hər iki boksçunu ringin mərkəzinə dəvət etdi və üçüncü raundda indi mübarizə davam edəcək. 7-6 hesabı ilə bu görüşdə
Ruslan Qasımovun üstünlüyü var. Əlbəttə üçüncü raundda Yenulayev daha fəal mübarizə parmağıdır, çünki hesabda geridədir. İndi daha bir qüvvətli zərbəni gördü, ancaq bu zərbə hesabı alınmır, çünki dəqiqə alınmadı. Onun rəqibi isə 8-ci xalı qazanır, Ruslan Qasımov üstünlüyünü artırır. 8-6 hesabı ilə İsmət Yenulayev ilə görüşdə üstünlüyünü bir qədər də artırır. Hər iki boksçu artıq yaxın məsafədən döyüşməyə üstünlük verirlər və 9-cu xalı. Ruslan Qasımovun aktivinə yazılır bu görüşdə. 3-cü raundda 9-6 hesabı ilə Ruslan Qasımov hesabda öndədir. Və əgər belə davam edərsə, yəqin ki, 60 yaram çəkil əzəsində ölkə çempionatı Ruslan Qasımovun üstünlüyü ilə başa çıxacaq. Bəli, o 10-cu xalını da qazanır. Artıq 16 hesabı ilə bu idmançının üstünlüyü var. 4 xal fərqi ilə öndədir Ruslan Qasımov. Və bundan sonra əlbəttə ki, Ruslan Qasımov bir qədər ehtiyatlı döyüş tərzinə üstünlük verməlidir və hesab fərqini qorumağa çalışmalıdır boksçu. 11-ci xalını da qazanan Ruslan Qasımov 11-6 hesabı ilə bu boksçu üstünlüyünü bir qədər də artırır. Hesab 11-6, Ruslan Qasımov xeyrinədir. 5 xal fərqlə bu boksçu üstünlüyünü davam etdirir bu görüşdə. Artıq 3-cü raundun sonlarıdır və yəqin ki, 60 yarım çəkiləcəsində qələbəni ölkə çempionatında Ruslan Qasımov bayram edəcək. Son səhətlərini edir əlbəttə İsmət Eynullayev, amma bu o qədər fayda vermir və 11-6 hesabı ilə yalnız indi 7-ci xalını İsmət Eynullayev qazandı, amma artıq görüş tamamlanmaq üzrədir, qarşılaşma başa çatır. 11-7, 4 xal üstünlüklə Ruslan Qasımov indi daha 2 xal verildi Ruslan Qasımov, çünki onun rəqibinə xəbərdarlıq edildi və boks qaydalarına əsasən bu halda onun rəqibinə 2 xal verilir. 13-7 hesabı ilə bu görüşdə Ruslan Qasımov qələbə qazandı. 62 aram çəki dərəcəsində ölkə çempionatında daha bir qalibin adı məlum olur. Beləliklə, artıq 5 çəki dərəcəsində ölkə çempionatının qalibləri məlumdur. 48 aram çəki dərəcəsində Sumqayıt idmançısı Elvin Məmşizadə birinci yerə layiq görüldü. 51 aram çəki dərəcəsində Təhsil İdman Cəmiyyətinin üzvü Nihat Seyidov inamlı qələbə qazandı. 54 kəram çəki dərəcəsində Neftçi İdman Sağlamlıq Mərkəzinin üzvü, hazırda Mərkəzi Ordu İdman Klubunda ərbi xidmətli olan Samir Məmmədov birinci yerə layiq görüldü. 57 kəram çəki dərəcəsində İlkin Ağayev Rabitəçi Klubundan birinci yer tutdu və nəhayət 60 kəram çəki dərəcəsində də Neftçi İdman Sağlamlıq Mərkəzinin daha bir üzvü Ruslan Qasımov Fəxri Kürsünün ən yüksək pilləsinə qalxacaq. O final qarşılaşmasında 13-7 hesabı ilə İsmət Eynullayev üzərində qələbə qazandı. Və az sonra 57 kəram çəki dərəcəsində mükafatlandırma mərasimi olacaq. Keçirilməlidir az sonra
Qeyd edim ki, 60 yarım çəki dərəcəsində Ruslan Qasımov birinci yerə layiq görüldü. Bəli, artıq mükafatı layiq görüləcək idmançılar. Az sonra Fəxri Kürsiyə doğru gəlirlər bu idmançılar. Ruslan Qasımov Neftçi İdmançı Anlamlı Mərkəzinin üzvü final qarşılaşmasında İsmət Eynullayev üzərində qələbə qazandı. Rabitəçi qulubunun boksçusunu 13-7 hesabı ilə məğlub etdi və 60 yarım çəki dərəcəsində birinci yerə layiq görüldü. Bu çəki dərəcəsində 1-3 medalları tutan boksçular isə Famil Süleymanov və Natiq Feyruzidir, gəncə boksçusu. Ekranlarınızda siz mükafatçılığı görürsünüz.